Azərbaycan ordusunun ehtiyatda olan polkovniki Xəzər Abbasov vəfat edib. O, evində olarkən qəfil ürək tutmasından dünyasını dəyişib. Ehtiyatda olan polkovnik Fəxri Qaravul dəstəsinin iştiraki ilə Qurtqapsı qəbir sanlığında dəfn olunub. Qeyd edək ki, Abbasov Xəzər Həmidovlu 1968-ci ildə Bakıda anadan olub. O, Minsk ali hərbi və siyasi məktəbinin məzunudur. Döüş bölgəsindəki fəaliyyəti ilə yanaşı, Müdafiə Nazirliyinin Əks-kəşfiyyat idarəsində də müxtəlif vəzifələrdə çalışıb. Bundan başqa Xəzər Abbasov əvvəllər Azərbaycanın Qazaxstandakı və Gürcüstandakı səfirliklərinin hərbi ataşəsi vəzifəsində də işləyib. O daha sonra xidmətini Müdafiə Nazirliyində davam etdirib. Polkovnik Abbasov xidmətədəyikən müxtəlif medal və ordenlərlə təltif edilib. Dörd il öncə ehtiyata çıxan polkovnik Abbasovun bu gün 54 yaşı tamam olacaqdı. Allah rəhmət eləsin.